Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması məqsədilə təmirə ehtiyacı olan küçə və yollarda kompleks tədbirlər həyata keçirilir. O cümlədən Qaradağ rayonunun Sanqaçal qəsəbəsində 5800 nəfərin yaşadığı adı çəkilən ərazidə aparılan təmir tikinti işləri çərçivəsində küçələr boyu zəruri olan yerlərdə deformasiyaya uğramış yararsız qrund qazılaraq çıxarılır. Əks dolğu işləri aparılmaqla kipləşdirmə işləri görülür. 800 nəfərin yaşadığı qəsəbənin Məmmədyarov küçəsində isə 4200 kvadrat metrlik yolda asfaltlanma işləri aparılır. Sakinlər qəsəbədə aparılan təmir işlərindən razılıqlarını bildirirlər. Sanqaçal qəsəbəsi demək olar ki, rayon icra hakimiyyətinin köməkliyi ilə Qaradağ rayonunun ərazisində ən təmiz, ən deməli qazla, suyla, işıqla təmin olunan bir qəsəbədir, layiq qəsəbədir. İndi bəzi çatışmayan işlərimiz var, onu da inşallah layihə salınar, bəzi küçələrimiz var, onları da asfaltlanar. Qeyd edək ki, sözü gedən təmir işlərinin həcmi investisiya proqramına uyğun olaraq ayrılmış vəsait hesabına Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarət altında aparılır.